Gecənin yarısı metamfetamin istehsalçısı Meksikanın qərbində yerləşən Michoacan ştatında bir səhrada işə başlayır. Amerikadan bir ata və oğul gəlib bizə bunu düzəltməyə öyrətdilər. Xeyr, bu məşhur Amerika draması olan Breaking Bad serialının bir səhnə deyil. Bu, Matthew Hyman'ın Kartellər Ölkəsi adlanan sənədli filminin bir parçadır. The head chef, the head cook, bu əməliyyatın başçısı fənəri ilə mənə metamfetamini düzəltmək prosesini göstərirdi və mən bu səhnəni elə onunla çəkdim. Hyman narkotik kartellərinin və sərhədin hər iki tərəfində icmalarının narkotik alverinə qarşı qorumağa çalışan könüllü qrupların həyatlarını birinci əldən bizə göstərir. Meksikada zorakılıq həqiqidir. 2007-ci ildən bəri 80 min insan öldürülüb və 20 mindən çox insan itkin düşüb. Sənədli filmə əsasən Michoacan ştatı bu zorakılığın mərkəz nöqtəsidir. Dr. Jose Mirelli kartellərdən qurtulmağa çalışan Meksikalı könüllü qrupu Auto Defenders-in rəhbəridir. Mən bir çox səfər ekstremal təhlükə ilə qarşılaşmışam. Hyman filmində Michoacan icmasının qanunsuzluğun gətirdiyi qorxu və korrupsiyadan bezdiklərini əks etdirir. Ancaq asayişi bərpa etməyə çalışan ordu şəhər əhlinin silahlarını müsadirə edir. Hyman'ın filmi isə sadə bir məqamı qeyd edir. Birləşmiş Ştatlar narkotik maddələrin ən çox satıldığı yerdir. Bu, bütün ştatlarda baş verir. Sərhədin Amerika tərəfində Arizonada ordu veteranı Tim Foley qanunsuz narkotik ticarətinə qarşı mübarizə etmək məqsədi ilə şəxsi qrupunu təsis edib. O zamanlar könüllü qruplar pis sayılmırdı. Məsələn, banditlər şəhərə girəndə bütün əhali toplaşıb şəhəri qoruyurdu. O, qanunsuz mühacirləri kəməndə salmağı öz üzərinə götürüb ki, bu mühacirlərin bəzilərinin ölkəyə narkotik maddələr gətirdiyi güman edilir. Foley daha sonra onları ABŞ Dövlət Sərhəd Patroluna təhvil verir. Burada heç nə yoxdur, heç bir qanun. Ona görə də mən özüm telefonu götürüb 911-ə zəng edib kömək istəməliyəm. Yamaclara baxanda kartel kəşfiyyatçılarının səni izlədiyini görürsən. Onların radio dalğalarına qulaq asanda isə kartelin sənin haqqında danışdıqlarını eşidirsən. Hyman deyir ki, ABŞ Sərhəd Patrol Xidmətində işçi və maliyyə çatışmazlığı var. O bildirir ki, həm ABŞ hökuməti, həm də könüllü qruplar kartellərə qarşı mübarizə aparır və bu mübarizədə daha güclü tərəf hələ ki kartellərdir. Vaşinqtondan Əzizə Göyzadə, Amerikanın səsi.